Bütün siyasi məhbusların azad olunacağı gözlənilir. Siyasi məhbusların azad olunması nə qədər realdır? Bütün suallara hüquqşünas Səməd Rəhimli cavab verib. İzləyək. Azərbaycanda siyasi məhbus problemi hələ də qalmaqdadır. Almaniya kansleri Angela Merkelin Azərbaycana səfəri öncəsi əfv olacağı gözlənilirdi. Bu nə dərəcədə realdır? Siyasi məhbusların xəstə olan ailə üzvləri ilə görüşdə maniyyə ilə üzləşmələri tez-tez baş verir. Sizcə bunun hüquqi həlli mümkündürmü? İlqar Məmmədova qarşı 2 il şərti olmaqla həbs cəzası veriblər. Bu ləğv olunacaqmı? Bütün bu suallara hüquqşünas Səməd Rəhimli cavab verib. Bununla bağlı, yəni daxilə nə görüşlər olubdu? Bağlı məsələləri biz bilmirik. Birinci məsələnin bu tərəfi var. İkinci bir tərəfi də ki, İlqar Məmmədovla bağlı məsələ yəni xalis hüquqi məsələ deyildi. Yəni işin arxasında kifayət qədər siyasi iradə məsələsi var idi və bu bərbaşdan bu işdə də görünürdü. Hər bir halda İlqarın müəyyən bir mərhələdə buraxılması, azad olması məsələsi var idi və bu siyasi iradədən asılı idi. Belə görünür ki, siyasi iradə hal-hazırda o mövqedə olubdu ki, hazırda şərti də olsa buraxılsın, azad edilsin. Yəni İlqarla bağlı məsələnin digər siyasi məhbuslarla bağlı məsələdən prinsip etibarilə fərqi yoxdur. O işlər də siyasi işlərdir, bu işlər də siyasi işdir. Amma bir fərqi var ki, İlqar Məmmədovla bağlı məsələdə məsələ daha qabarıq idi. Avropa İnsan Hüquqları Məhkəməsinin bu işlə bağlı konkret olaraq qərarı var idi ki, İlqar Məmmədovun həbs olunması siyasi motivlə həyata keçirilibdir. Nəinki hər hansı bir cinayət şübhəsindən bağlı. Ona görə də Avropa Məhkəməsinin bu qərarı İlqarın işini digər siyasi məhbusların işindən fərqləndirirdi. Yəni bu işdə açıq-aşkar ortada hər hansı bir beynəlxalq tribunalın qərarı var idi. Həmin qərar icra olunub, uzun müddət icra olunmasa belə ki, bu iş siyasi motivli idi. Yəni və bu kifayət qədər güclü bir sübut idi İlqarın işi ilə bağlı və bununla da bağlı Avropa Şurası Nazirlər Komitəsinin müraciəti əsasında Avropa İnsan Hüquqları Məhkəməsi konvensiyada görülməyən, yəni indiyə qədər tətbiq olmayan bir icraat başlamışdı ki, Azərbaycan qərarı icra eləyib ya yox. Əgər məhkəmə o qənaətə gəlsə, indi hələ də o icraat davam edir. O gəlsə ki, Avropa Məhkəməsinin qərarı Azərbaycan tərəfindən icra olunmayıbdır. İndi İlqar azad olunandan İlqar azad olunmayanda bununla bağlı məsələ daha qəti idi. İndi İlqar azad olunandan sonra görək məhkəmənin mövqeyi bununla bağlı nə cür olasıdır. Gəlsəydi bu Avropa Şurasının tarixində, ümumiyyətcə beynəlxalq təşkilatların tarixində presidenti olmayan, görünməmiş bir hadisə çevriləsəydi ki, hər hansı bir məhkəmə mənilik ki, dövlət öz öhdəliyini məhkəmə qərarını icra etməyibdir. Və açıq danışmaq lazımdırsa da bununla bağlı da yeni icra mexanizmi yoxdur. Ən uzaq icra mexanizmi Azərbaycanın Avropa Şurasından xaric edilməsi olardı. Ən yuxarı icra mexanizmi yaxud da Azərbaycanın Avropa Şurasında parlament assambleyasında olan nümayəndə heyətinin səs hüququnun yaxud da çıxış hüququnun dondurulması kimi tədbirlər olardı. Yəni bax bu tipli tədbirlər ki, hansı ki yenə məcbur etmə deyil. Yəni yenə də misal üçün maliyyə sanksiyası deyil, yaxud da hər hansı başqa bir ciddi təzyiq deyil. Sayılmaz amma belə səs-küy yarada bilən təzyiqdir. Bu məsələləri bəlkə böyük ehtimalla bu məsələləri nəzərə alaraq hökumət hesab elədi ki, artıq bu mərhələdən sonra İlqar Məmmədov buraxılmalıdır. Azərbaycanın siyasi məhbusların azad edilməsi də xarici dövlətlərin müəyyən formada təzyiqi təsirinin amili olduğuna dair güman var və bu güman da həmişə qaldırılır. Digər siyasi məhbuslara tətbiq olunmasıdımı bunu bilmirəm, çünki İlqar Məmmədovun işi kifayət qədər xüsusi iş idi, çünki onunla bağlı xüsusi bir icraat başlamışdı. Amma digər siyasi məhbuslarla bağlı belə bir icraat yoxdur. Azərbaycan hökuməti yumşalırmı, yəni ki, siyasi məhbuslarla bağlı məsələdə? Yəni bununla da bağlı yəni fikir yürütmək çox çətindir. Çünki bir də görürsən ki, müəyyən şəxslər azad edildi, arxasından yenə həbs olunanlar oldu. Ona görə də bir yumşalma mən müşahidə eləmirəm. Yəni mənim belə bir qənaətim yoxdur ki, yumşalma var. Çünki yumşalma deyəndə biz adətən 2002-2004 arasında Azərbaycanda olan 716 siyasi güman olan siyasi məhbusun kütləvi sürətdə azad olunması olmuşdu. Bir yumşalma buna demək olardı və yaxud da ki, sonra da bir neçə dəfə bu tipli təşəbbüslər olubdu, amma 2013-cü ildən sonra Azərbaycanda yəni belə qəti bir uzun müddətli yumşalma yoxdur. Sadəcə olaraq müəyyən şəxslər buraxılır, daha sonra da digərlər tutulur. Əslində İlqar Məmmədovla bağlı Avropa Məhkəməsinin iki qərarı var idi. Birinci qərardan açıq-aşkar görünürdü ki, İlqar Məmmədova verilən ittihamların hər hansı bir əsası yoxdur. Hətta məhkəmə onu əsaslı şübhə belə saymamışdı. Nəinki ittiham
o ittihamın faktual əsası. İkinci qərarda isə Avropa Məhkəməsi o işdə olan sübutlarla bağlı çox ciddi pozuntular aşkar elədi. İndi yeni başlayan İlqar Məmmədovla bağlı yeni başlayan icraat, hansı ki Şəki Apellyasiya Məhkəməsi qərar verdi, o icraat elə ikinci qərarın icra olunması üçün, yəni yuxarı məhkəmələrin qərarları ləğv olunub, təzədən, yəni Ali Məhkəmənin qərarı ləğv olunub göndərilmişdi ki, Şəki Apellyasiyaya baxsın. Amma biz nəyi müşahidə elədik? Yenidən məhkum elədilər. Hələ ki məhkəmə qərarı əlimizdə yoxdur deyə konkret mühakimə yürütmək çətindir. Amma yenidən məhkum olması onu göstərir ki, həm də ki bir prosesə baş verdi. Bu demək olar ki, heç bir araşdırma aparılmayıbdı və belə başa düşdüm ki, İlqar Məmmədova verilən cəza da demək olar ki, eyni olubdu, amma onun o sadəcə olaraq şərtiyə çevrilibdi. Bu olmayana gəlir ki, yəni İlqar Məmmədov mahiyyət etibarilə məhkum olunubdu. Hansı ki, Avropa Məhkəməsinin əsaslı şübhə tapmadığı bir ittiham üzrə məhkum olunubdu. Bu baxımdan qərar icra, yəni sadəcə olaraq İlqar Məmmədovun vəziyyətinə bağlı məsələ ondan ibarət ki, o azad olunubdu.